Başımızı qapdılar da. Başına bax. Hədiyyə poçta verə. Niye buran tutturmak olmaz burada? Sabaha gedərik, tamam. Sabah gedərik. Yığılaq ön hər kəs, hamı yığılsın. Heç meşit, vallahi heç meşit, adamı saymır. Bu nədir ha? Uşağıma pampers alıb. Ön mən onlara verdim. Mən verirəm. Bir nəfərə verirəm. Bəs mən, bəs mən. Bəs mən. Ona görə. Şahsın yaşına dizim var, imə. Şahsın deyir ki, ata, akşama mənə şarap. Allah razı mənə var, dost kafir var. İbəyim yanır mənə. Oğlum mənə şahsın, oğlum mənə. Təbii ki, icra bu. Bilirsin oğlum, hələ. Ancaq görüş icra kimi. Sözdən tapıram. Gəlin, biz sənə kömək olun. Ey, qardaş, bu boydan bir gəlin. Gəlin, çəkin. Biz oraya içəlim ki, mən sizi bizi qoymurlar. Xaç verin sizlər, gəlin, gedin. Demirlər yanıb, yalan varları bir-bir göstərək. Köməkliyə eləyəcə. Xaç verin. Getdi oraya, deyin, sakinlər. Sakinlər onunla yatıb. Bunların ürəkləri yanır burada. Mənə lazımdır sakin. Gəzir, kef eləyir, mən azımdan öləm. Oğlum, mənə deyir, ata şarap. Mənim də bugün pulum yoxdur, oğluma şarap. İçəridə də başçımız dedi ki, saat 4-də orada olacaq, nümayəndə yetim göstərəcəm. Amma ortaqda heç yoxdur. Başımızın altına yastıq qoyurlar, budur. Bizim malımız yanıqdır, əlimizdə heç səsimizi qeyd edəcək. Heç kəs də bizə inanmır. Yəni, binə bazarından malı götürür, onlar da bizə inamı yoxdur. Qardaş, bizə yer lazım, pul lazım ki, biz mal gətirəm, mal lazım. Heç nəyimiz yoxdur, heç nəyimiz yoxdur. Özəl gözlərdən qarşılıq, çox qarşılıq, sizə kömək eləsin. Gəlin, qabaqda siz gəlin, sizə bunlar heç eləyə bilər. Hacı Zamir ayının deputatı kimdir? Yoxdur. Gəlin, qabaqda siz gəlin. Otur hazır yerləri. Bəlkə sizi görələr, bizə yol verələr. Gəlin, qabaqda siz gəlin. Ay, yol açın. Oh, götür. Ayolatın! Çok kardeş, çek belə de çek. Milletin dağımızda gelin. Çekin belə. Çek o milletin sarkalık gelsin. Çekin. Orada çatanda bizi kovacaklar, koymayacaklar. Ay millet, gelin. Yaxşı, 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 y
Akranlar çıktı. Bir gün adalet edildi. Bir gün yer hakkı vermiyordu. Kârlar kalmıştı. Bize değmiş canı. Kimin günahı, günahkar, kim günahkardı bizim özel teşkilatlısa gelsin odasına. Çünkü bizim kardeş, benim şahsen özümü, bir matım evde yokum. Ben her ay... Yangın söndürenler gelmiyor, başka gözümüzün kapağında yandı. O yersinde bir tane yangın söndüren, bir tane dik var. Hele tasarım lazım, biz de dedik ki, her gün bu devlet ahmet, bu da neyse kompensasyon Arası çektim aşağıya. Eller çıktım bu. Yo, ben bir bilmiyorum. Hamımız gənc aləy, evimizə çörək var. Sadəcə bugün günündə çörəyimizdən olmuş kimi. Əllərimiz mazol, axşam ailəmizə çörək varıq, külündü çörəyə həsrət. Dəyək, xalı oğlu, sən də telefonla oynama, sən də çək, burax alırsın. Bir tık tık elə çək. Olsa içimiz yanır hala. Dünan Pajaniye deyirəm, gelirəm generalla görüşməyə deyir. Kimdir? Mayor deyir, kimlə görüşsən? Deyirəm, ha, qohumum deyir. Gəl, gəl, xalov, içim yanır fərq, gəl. Arası bir tarafta donulsun, saç əsəbə. Kızı içirdi ya da, əsas o kızıydı, hanı o kız? Kız yetti ağzına, əsas o çəkildi. Ben götürüm sen gel. Daha sonra. Yaksın o. Thank you.
Bildi. Biraz gol olmaz. Vallahi biraz. Allah. Allah.